إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وأصحابه أجمعين. أما بعد، keçən dəfəki dərsimizdə axirətə iman barədə danışdıq və dedik ki, axirətə imana üç şey daxildir və onları sadaladıq ki, onlar birincisi öldükdən sonra dirilişə inanmaq, iman etmək, ikincisi həmən dirildikdən sonra cəza və ya mükafat almaq, yəni sorğu-suala çəkilmək və ondan sonra əməllərin cəzasını və ya mükafatını almaq və ondan sonra da üçüncü şey də nədir? Ya cənnətə, ya da cəhənnəmə getmək, yəni cənnətə və cəhənnəmə iman. Bu üç şey daxildir axirətə imana və bu barədə Şeyx İbn Hüseymin, Allah ona rəhmət eləsin, qısa olaraq bizə məlumat, faydalı məlumatlar verdi və bizə bildirdi ki, bunlar hamısı axirətə imana aiddir və axirətə iman da imanın altı rüknundan biridir. Lakin elə insanlar olub ki, elə tayfalar olub ki, onlar axirətə inanmayıblar, axirəti rədd eləyiblər. Bu o vaxtlar da olub və bugünkü günümüzdə də var. İnsanların öldükdən sonra necə diriləcəyini, onların gözə görünməyən cənnətə və ya cəhənnəmə necə gedəcəklərini və s. şək altına alan insanlar bugünümüzəcən də mövcuddurlar. Və Şeyx İbn Hüseymin rahiməhullah bugünkü dərsimizdə onlara rədd haqqında danışacaq, onlara rədd verəcək. Yenə də qısa olaraq Quran və sünnədən axirəti inkar edənlərə rədd verəcək və sözlərinə başlayaraq buyurur: وَقَدْ أَنْكَرَ الْكَافِرُونَ الْبَعْثَ بَعْدَ الْمَوْتِ زَعِمِينَ أَنَّ ذَلِكَ غَيْرُ مُمْكِنْ. Deyir ki, kafirlər ölümdən sonra dirilişi inkar ediblər və iddia ediblər ki, bu mümkün deyil. Və hədə zəmu batil. Bu iddiaları isə batildir. Dəllə alə butlənihi şər'u vəl hissu vəl aql. Bunun batil olmasına həm şəriət, yəni Quran və sünnədə gələn dəlillər, həm his. His keçən dəfəki dərslərdə demişik ki, yəni insanın gördüyü, eşitdiyi, yəni şeylərdir. Həmçinin ağıl dəlalət eləyir. Yəni, onların iddiasının ki, öldükdən sonra dirilmək mümkün deyil. Bu iddia batildir və bunu batil eləyən nədir? Həm şəri dəlillərdir, həm hissi, yəni insanların gördükləri və ya eşitdikləri dəlillərdir, həmçinin də əqli dəlillərdir. Və onları bir-bir şeyx, qısa olaraq onları gətirəcək və belə deyir ki, Əmmə şər'u Fəqəd qalə Allahu Teala zəəməlləzinə kəfəru əllən yub'əthu. Deyir, şəriətə gəldikdə isə, yəni şəri dəlilə, Allah Teala buyurub ki, kafirlər, küfr edən kəslər, kafirlər belə iddia elədilər ki, onlar dirildilməyəcəklər. Qul bələ və rabbi lətub'əthunnə thumma lətunəbbəunnə bimə əmiltum. Allah Teala buyurub ki, de, əksinə, Rəbbimə and olsun ki, siz dirildiləcəksiniz, sonra isə etdikləriniz barədə sizə xəbər veriləcək. Və dəlikə aləllahi yəsir. Və bu da Allah üçün asandır. Bu, Ət-Təğabun surəsi 7-ci ayədir. Burada Allah da onlara rədd eləyir ki, əksinə və daha doğrusu Peyğəmbər sallallahu aleyhi və səlləmə əmr eləyir ki, and içsin, öz Rəbbinə and içsin ki, əksinə siz dirildiləcəksiniz və hesaba çəkiləcəksiniz. Və bu, Allah üçün çətin bir şey deyil. Allah da necə ki, sizi ilk olaraq yaradıb, necə ki, sizi öldürəcək və ya öldürüb, həmçinin də sizi dirildib, hesaba çəkəcək. وَقَدْ اتَّفَقَتْ جَمِعُ الْكُتُبِ السَّمَاوِيَّةِ عَلَيْهِ. Və sonra da şeyx deyir ki, İnsanın öldükdən sonra dirilməsinə bütün səmavi kitablar ittifaq eləyiblər.
Yəni burada şəriətdən dəlil olaraq sırf, yəni belə dəlillər əslində çoxdur. Yalnız biri ilə kifayətlənir şeyx, Qurandan bu ayə ilə kifayətlənir və sonra da deyir ki, bütün səmavi kitablar buna ittifaq eləyib. Yəni Allah Taala'nın göndərdiyi bütün kitablarda insanın öldükdən sonra diriləcəyi, hesaba çəkiləcəyi, cənnətə və ya cəhənnəmə düşəcəyi nə olub bildirilib. Və əmməl hissu, hissə gəldikdə isə, yəni hissi dəlillərə, faqad arallahu ibadahu ihya'al mauta fi hadhihi dunya. Deyir ki, bu da nədir? Deyir Allah Taala öz qullarına ölülərin dirilməsini, ölüləri diriltməyi bu dünyada göstərmişdi. Dəfələrlə Allah Taala insanlara ibrət olsun deyənə, axirətə imanları güclənsin deyə nə edib? Dəfələrlə ölüləri dirildib. Və fi surətil Baqara xamsətu əmsilətin alə zəlik. Təkcə Bəqərə surəsində buna 5 dənə misal vardır. Hiyə. Onlar aşağıdakılardır. İndi Şeyx İbn Hüseymin fikir verin. 5 dənə misal gətirəcək. Hamısı Əl-Bəqərə surəsində Allah Taala onları zikr eləyib. 5-ində də görəcək ki, Allah necə insanlara bu dünyadaykən bəzi ölüləri diriltməklərini diriltməyini göstərir. Əl-misalul əvvəl, birinci misal. Qavmu Musa hinə qalu lehu lən nü'minə ləkə hətta nərəllahə cəhrəh. Birinci misal odur ki, Musa əleyhissalamın qövmü o zaman ki, onlar Musa əleyhissalama dedilər ki, biz sənə iman etməyəcəyik o vaxta qədər ki, sən, o vaxta qədər ki, Allahı gözümüzdən görək. Bu, Bəqərə surəsi 55-ci ayədir. Yəni, onlar şərt qoyurlar ki, Allahı gözümüzdən görək, varlığını görək və ondan sonra sənə iman edəcək ki, sən onun elçisisən. Fəəmətəhumullahu tealə və Allah onları bundan sonra nə edir? Öldürür, thümmə əhyəhum, sonra isə dirildir. Və fi zəlikə yəqulullahu tealə müxatibən bəni İsrail və bu barədə Allah Taala bəni İsrail, İsrail övladlarına, yəni Musa əleyhissalamın qövmündən olanlara xitab eləyərək, müraciət eləyərək buyurur və iz qultum ya Musa lən nü'minə ləkə həttə nərəllaha cəhrəh. O zaman ki, siz dediniz, ey Musa, biz sənə iman etməyəcəyik o vaxta qədər ki, Allahı gözümüzlə görək. Yəni, Allahı gözümüzlə görməyənə qədər sənə iman etməyəcəyik. Fəəxəzətkumu sa'iqatu və əntum tanzurun. Və deyir, yəni siz bunu dediniz və siz baxa-baxa, görə-görə sizin üzərinizə od gəldi. Sizi od vurdu. Yəni, Allah Taala onları bunu dedikdən sonra onları özləri gözləmədiyi halda, baxa-baxa qaldıqları halda Allah Taala od göndərərək onları öldürür. Sonra buyurur ki, ثُمَّ بَعَثْنَاكُمْ مِنْ بَعْدِ مَوْتِكُمْ لَعَلَّكُمْ تَشْكُرُونَ Sonra biz sizi, siz öldükdən sonra, sizin ölümünüzdən sonra diriltdik ki, bəlkə şükür edən olarsınız. Bu, Bəqərə surəsi 55-ci, 56-cı ayədir. Fikir verirsiniz, burada Allah Taala Musa əleyhissalamın qövmünə, hansı ki onlar Allahı gözlə görmək istədilər bu dünyada, bu da ki, bilirsiniz ki, heç kimə verilməyib, Allah Taala bunu heç kimə verməyib ki, bu dünyada Allahı gözlə görsün. Onlar bunu tələb etdiyidə, Allah Taala onlara göstərmək üçün bir ayət olaraq, bir möcüzə olaraq onları öldürdü, sonra diriltdi ki, bəlkə onlar bundan ibrət götürsünlər, bəlkə şükür etsinlər. Bu, birinci misal. Əl-misəl-üs-səni fi qıssatil-qatili-ləzi xtəsamə fihi bənu İsrail. İkinci misalsa, bənu İsrailin, İsrail övladlarının barəsində ixtilafa düşdükləri bir ölü barədədir. Yəni, bir qissə var, Qurani Kərimdə Bəqərə surəsində bir qissə keçir və bu qissəni indi mən sizə danışacağım. Demək, İsrail övladlarının arasında bir kişi olur. Musa əleyhissalamın dövründə.
Və bu kişi bir gün öldürülür. Və bəzi təfsir alimləri gətirir ki, onu əslində öz mirasçılarının, öz varislərindən biri öldürür. Öz varislərindən biri onu öldürür ki, onun varını ələ keçirsin. Çünki o, varlı bir insan olur. Sonra da aparır, atır başqa kəndə, başqa tayfanın belə deyə, yerinə. Ki, qoy elə bilsinlər ki, onu öldürən onlardır. Sonra bu ölünü tapandan sonra insanlar, yəni həmən İsrail övladları ixtilafa düşürlər ki, bu kişini kim öldürüb? Və hamısı da başlayır özündən bunu dəf eləməyə ki, mən öldürməmişəm və bir-birlərini ittiham eləməyə. Və bunun səbəbi ilə də artıq silahlara götürürlər, artıq böyük bir şər olmaq üzərə olur. Və Musa əleyhissalama müraciət edirlər bu məsələdə hökum versin deyənə. Və Musa əleyhissalam, bilirsiniz, məşhur qissədir, onlara inək kəsməyi əmr eləyir. Və bilirsiniz ki, onlar başlayırlar uzatmağa məsələni, bu inək necə olmalıdır, bunun vəsfi necə olmalıdır və s. rəngi necə olmalıdır və axır ki, sonunda bütün vəsiflərini onlara dedikdən sonra sonunda onu kəsirlər. Və sonra Allah Taala əmr eləyir ki, o kəsilmiş inəyin bir hissəsini həmən ölüyə, meytə vurun və o diriləcək. Və onlar bunu eləyirlər və həmən ölü dirilir. Bunu da niyə görə eləyirlər? Hökm vermək üçün ki, onu kim öldürüb? Sonra o ölü dirilir və xəbər verir ki, məni filan kəs öldürüb. Bu da Allah Taala onlara göstərdiyim bir möcüzədir, hissi bir dəlildir. Yəni, onların gördükləri, gözlərlə gördükləri bir şeydir. Və bu da Bəqərə surəsində gəlir və şeyx davam eləyir sözünə. Deyir ki, yəni həmən qissədə bu dəlil var. Sonra deyir, fəəmərahumullahu tə'alə ən yəzbəhu baqara fəyadribuhu bibadihə. Bayaq dediyim kimi, Allah Taala onlara əmr eləyir ki, inək kəssinlər və onun bir hissəsini ona vursunlar, yəni meytə vursunlar. Liyuxbirahum bimən qatələhu. Bunu eləsinlər ki, həmən ölü dirilsin və onu kim öldürdüyünü onlara xəbər versin. Və fi zəlikə yəqulullahu tə'alə və bu barədə Allah Taala buyurur, və id qatəltum nəfsən fəddara'tum fihə. Deyirsiz, bir kəsi, bir canı öldürdüyünüzdə onu barədə ixtilafa düşdünüz. Yəni, hərəniz özünüzdən bunu dəf etdiniz ki, mən öldürməmişəm. Və Allahu muxricum mə kuntum təqdumun. Allah sizin gizlətdiyinizi üzə çıxaracaq. Fəqul nəmdribuhu bibadihə. Biz dedik ki, onu ondan, yəni inəyin bəzi hissəsi ilə vurun. Yəni, inəyin, kəsilmiş inəyin bəzi hissəsini həmən ölüyə vurun. Kədərkə yuhilləhul məvtə və yürikum əyətihi ləalləkum təqilun. Deyir, beləcə Allah ölüləri dirildir və sizə öz ayətlərini, öz möcüzələrini göstərir ki, bəlkə siz ağıllı olasınız, yəni ağla gələsiniz. Bu, Bəqərə surəsi 72-ci, 73-cü ayələrdə bu qissənin bu hissəsi zikr olunub. Bu da oldu ikinci misal. Necə Allah Taala bir ölünü diriltdi ki, insanlara göstərsin ki, onlar Allaha və axirətə iman gətirsinlər. Əl-misəl-ü səlisü fi qıssatil qavmi ləzinə xaracu min diyarihim firaran min əl-məvti və hum uluf. Üçüncü misal isə hansı qissədir, hansı hekayədir? Allah Taala bizə minlərlə olan, yəni sayları minlərə çatan insanlar barədə xəbər verirlər ki, onlar ölümün qorxusundan, öz diyarlarından çıxırlar. Bu da Bəqara surəsindədir və təfsirçilər deyir ki, o insanlar öz şəhərlərindən, öz məskənlərindən taun xəstəliyinin qorxusundan və bəzilər də deyirlər ki, vuruşmağın, yəni müharibənin qorxusundan, yəni ölüm qorxusundan neynirlər? Çıxırlar. Yəni minlərlə insan birdən eyni qəsdlə öz diyarlarını tərk edib çıxırlar. Ölməsinlər deyənə. Fəəmətəhumullahu tə'alə. Və Allah onları öldürür.
Thumma ahyahum. Sonra isə dirildir. Yəni onlar əslində ölməsinlər deyənə minlərlə bir yerdə çıxıb qaçmışdılar, lakin Allah Taala onların hamısını birdən öldürür. Sonra da hamısını birdən dirildir. Wa fi zalika yaqulu Allahu Taala, Allah Taala bu barədə buyurub: "Əlm tara ilallazina xaracu min diyarihim wa hum ulufun hadara al-maut?" Deyirsən, minlərlə sayları olan, yəni minlərlə öz diyarlarından çıxan ölümün qorxusundan ölməsinlər deyənə öz diyarlarından çıxan kəsləri görmədinmi? Faqala lahumullahu mutu thumma ahyahum. Və Allah onlara dedi ki, ölün, sonra onları diriltdi. İnnallaha lazul fadlin alannas walakinna aktharannas la yashkurun. Deyir, həqiqətən Allah insanlara lütf sahibidir, insanlara lütf eləyəndir, lakin insanların çoxu şükr edən deyillər. Bu da Bəqara surəsinin 243-cü ayəsidir. Bu oldu üçüncü misal, minlərlə insanı Allah Taala onlar şükr etsinlər deyənə, onlar ibrət götürsünlər deyənə öz möcüzəsini göstərir və onları bu dünyada ikən öldürdükdən sonra dirildir. Əl-misəl-ü rabi, dördüncü misal, fi qıssatilləzi marra alə qaryətin meyyitə. Dördüncü misal o kəs barədədir ki, o bir ölü kəndin, bir ölü yerin yanından keçir. Yəni, bir yerdən, kənd mi deyək və ya diyar mı deyək, oradan keçir və görür ki, nədir? Bu, ölü bir yerdir. Yəni, heç bir insan yaşamır, xarabalıqdır, heç bir ev qalmayıb, hamısı dağılıb, ölü bir yerin yanından keçir. Fəstəbədə ən yuhiyyəhə Allahu Teala. Və indi ayədə oxuyacaq ki, o deyir ki, Allah bunu necə dirildə bilər? Yəni, bu cür viran qalmış, heç bir insan qalmamış bir diyarı, yəni, uzaq görür, yəni, inanmır ki, Allah bunu dirildə bilsin. Fəəmətəhu Allahu Teala mi'ətə sənə. Bundan sonra Allah onu 100 il ərzində öldürür, yəni onu öldürür və ölü halda 100 il o qalır. Sümmə əhyahu, sonra 100 ildən sonra onu dirildir. Və fi zəlikə yəqulu Allahu Teala və Allah Teala bu barədə buyurub, Əv kəlləzi marra alə qaryətin və hiyə xaviyyətun alə uruşihə qalə ənnə yuhyi hədihilləhu bədə məutihə. Deyir və ya o kəs kimi ki, o xaraba qalmış bir diyarın yanından keçir və deyir ki, bu öldükdən sonra, ölümdən sonra Allah bunu necə dirildər? Fəəmətəhu Allahu mi'ətə əmin thumma bəəsə. Və Allah onu öldürür 100 il ərzində, yəni ölü halda saxlayır, sonra isə dirildir. Qaibist. Allah ona deyir ki, nə qədər qaldın? Yəni, burada nə qədər qalmışsan? Qalə ləbistu mən əvbağdayım. Deyir ki, bir gün və ya günün bir hissəsini qaldım. Yəni, ona 100 ili bilmir. O, sanki elə bilir ki, bir gün və ondan da az bir müddətdə, yəni, özündə olmayıb. Qalə bəlləbistə mi'ətə əm. Deyir ki, Allah da ona deyir ki, sən 100 il qalmışsan. Fənzur ilə taamikə və şərabikə ləm yətəsənnə. Deyir, yeməyinə və içməyinə bax, onlar dəyişməyib, xarab olmayıb. Vanzur ilə ximərik, həmçinin uzun qulağına bax. Və linəcələkə ayətən linnəs, biz səni insanlar üçün bir ayət, bir möcüzə eləyəcəyik. Vanzur ilə l-izami keyfə nunşizuhə, thumma nəksuhə ləhmə. Deyir, bax, sümüklərə, gör biz onları necə bir-birinə keçirib, bir-birinə birləşdirib, sonra da onları ətlə örtürük. Fələmmə təbəyyənə ləhu qalə ələmu ənnə Allahə ələ kulli şeyin qadir. Deyir, bu ona artıq bəyan olunandan sonra o deyir ki, mən bilirəm ki, Allah hər şeyə qadirdir. Bəqərə surəsi 259-cu ayə. Burada da Allah Taala o kəsə öz möcüzəsini göstərir, onu 100 il ölü saxladıqdan sonra dirildir və ona sümükləri yığmağını, sümüklərə əti qeydirməyini, yəni diriltməyi ona göstərir ki,
Yəni Allah Taala istədiyi kəsə bunu eləyə bilər və o, sənin təəccüblənməyin düz deyil ki, bu xaraba qalmış meyit olan, ölü olan diyarı Allah necə yəni dirildə bilər? Allah Taala ilk necə hər şeyi yaradırsa, həmçinin sonradan da hər kəsi, hər şeyi təzdən yarada bilər. Və həmçinin də onu da neynir? Başqa insanlara da bir ayə, bir möcüzə eləyir və görürsünüz ki, Qurani-Kərimdə də onun qissəsini bizə zikr eləyir ki, bundan biz ibrət götürək. Bu oldu dördüncü misal. Əl-misalul xamis fi qıssatı İbrahim əl-xalil. Beşinci misal isə İbrahim Xalil. Beşinci misal isə İbrahim Xalil əleyhissalamın qissəsidir. Hina sa'ala Allahu ta'ala an yuriyahu kayfa yuhyi al-mauta. O zaman ki İbrahim əleyhissalam Allahdan istəyir ki ölüləri diriltməyini ona göstərsin. Fa'amarahu Allahu ta'ala və Allah təala ona əmr edir ki an yadhbaha arba'atan min at-tayr. Ona əmr edir ki 4 quş kəssin. 4 quş kəssin. Və yafriqahunna ajza'an alal jibal allati hawlahu. Və ətrafında olan dağlara onları, yəni o quşları, kəsdiyi quşları hissə-hissə hərəsini bir dağa qoysun. Onun ətrafındakı dağlara paylasın belə deyək. Summa yunadiyahunna fataltaimul ajza'u ba'dahu ila ba'd. Sonra deyir onları çağırsın və nə oldu o zaman? Bu hissələr bir-birinə birləşdi. Yəni, ayrı-ayrı dağların üstündə olan quşun hissələri, quşların hissələri bir-birinə yaxınlaşaraq bir-birinə birləşdi. وَيَتِينَ ilə İbrahimə səyə və tez bir zamanda, yəni tələsərək İbrahimin yanına gəldi. Bu da nədir? Allah Taalanın daha bir ayəsi, daha bir möcüzəsidir. Və fi zəlikə yəqulullahu tə'alə və Allah Taala bu barədə Quran-ı Kərimdə buyurub ki, və iz qalə İbrahimu Rabbi ərini keyfə tuhil məvtə. O zaman ki, İbrahim dedi ki, ey Rəbbim, mənə necə ölüləri dirildiyini göstər. Qalə əvələm tu'min, dedi Allah ona dedi ki, məyər sən iman etmirsənmi? Qalə bələ və ləkin li yatmə'innə qalbi. İbrahim əleyhissalam dedi ki, əlbəttə, yəni əlbəttə iman edirəm, lakin qəlbim rahat olsun deyə. Qalə fəxuz ərbəətə minəttəyri fəsurhunnə iləyk. Və Allah ona dedi ki, quşlardan dördünü götür və onları özüvə tərəf çək. Thümmə cəal ələ kulli cəbəlin minhunnə cüzə. Sonra hər dağın üzərində onların, o quşların yəni bir hissəsini qoy. ثُمَّ دُعُهُنَّ يَتِينَكَ سَعَيَا Sonra onları çağır, onlar tez-tez sənin yanına gələcək. وَعَلَمْ أَنَّ اللَّهَ عَزِيزٌ حَكِيمٌ Və bil ki, Allah qüvvətli və hikmətlidir. Bəqərə surəsi 260-cı ayə, bu da 5-ci sonuncu misal idi ki, Allah Taala necə bu dünyada ikən insanlara ölüləri diriltməyini göstərir. Fəhədihi əmsilətun hissiyyətun vaqiə və bunlar da misallardır. Hissi baş vermiş misallardır. Tədullə alə imkəni ihyəil məvtə. Bunlar nəyə dəlalət eləyir? Ölülərin dirildilməsinin mümkün olmağına dəlalət eləyir. Və qəd səbəqətil işarətu ilə mə cəaləhu Allahu Teala min ayati İsa ibn Maryam fi ihya al-mauta wa ikhrajihim min quburihim bi iznillahi ta'ala. Bundan əvvəl də şeyx deyir ki, biz bundan əvvəlki dərslərdə İsa əleyhissalamın möcüzəsindən danışanda Allah Taalanın onun əli ilə ölüləri diriltməsi barədə və onları qəbirlərdən çıxarması barədə biz danışmışdıq. Bu da onlara aiddir. Yəni o ayələri də yenidən oxuyub bunlara əlavə eləmək olar ki, orada da Allah Taala İsa əleyhissalamın əli ilə insanlara möcüzə olsun deyə
ölüləri qəbirlərdən çıxardıb dirildirdi. Və bu misallar onu göstərir ki, əgər bu dünyadaykən Allah Taala ölüləri dirildə bilirsə və bunu yəni bir çox insanlar buna müşahidə eləyibsə tarix boyu, onda heç bir şək yoxdur ki, axirətdə də Allah Taala hər bir ölünü diriltməyə qadirdir və dirildəcək. Və əmmə dəlalətül aql artıq hissi dəlillərdən, hissi misallardan danışıb bitirdikdən sonra şeyx keçir əqli dəlillərə. Ağlın dəlillərinə deyir ki, və əmmə dəlalətül aql fəmin vəcəyn. Əqlin dəlaləti isə, əqlin yəni axirətə həmçinin öldükdən sonra dirilməyə dəlalət etməsi isə iki tərəfdəndir. Yəni, iki nənə dəlil gətirəcək. İki əqli dəlil gətirəcək. Əhəduhumə ənnə Allahə Teala fəatırı səməvəti vəl-ard və mə fihimə. Deyir ki, birincisi odur ki, birinci dəlil odur ki, Allah Teala göyləri və yeri və onlarda olanları yaradandır. Xaliquhumə ibtidəən. Onları ilk olaraq yaradandır. Yəni, ilk yaradılışlarını eləyəndir. وَالْقَادِرُ عَلَى ابْتِدَاءِ الْخَلْقِ لَا يَعْجِزُ عَنْ اِعَادَدِهِ Deyir ki, və məxluqları ilk olaraq yaradan, onları yenidən təkrarlamağa, yəni, yenidən onları öldürdükdən sonra ikinci dəfə yaratmaqdan, nədir, aciz deyil, ona da qadirdir. Və əslində, o, birincidən də asandır, necə Allah Taala bunu bizə Quran-ı Kərimdə bildirir. Yəni, bir şeyi yaratmaq, yəni, bir dəfə yaradıbsa, sonra ikinci dəfə eyni şeyi etmək birincidən də asandır. Qalə Allahü Teala, وَهُوَ الَّذِي يَبْدَعُ الْخَلْقَ ثُمَّ يُعِيدُهُ وَهُوَ أَهْوَنُ عَلَيْهِ Ər-Rum surəsi 27-ci ayədə buyurur ki, məxluqları yaradılışı ilk olaraq başlayan, ilk olaraq yaradan odur. Sonra da onları qaytaracaq. Yəni, sonra onlar öldükdən sonra onları yenidən dirildəcək və deyir, bu ona daha asandır, daha rahatdır. Və bu daha rahatdır. Və qalə tealə, kəmə bədə'nə əvvələ xalqin nü'iduh, vaadən əleynə, innə künnə fəilin. Əl-Ənbiyyə surəsi 104-cü ayədə Allah Taala buyurur ki, necə ki, yaradılışı ilk dəfə başlamışıqsa, yaratmışıqsa, eləcə də qaytaracaq, yəni eləcə o halda yenidən dirildəcək, yaradacaq. Bu, bizim verdiyimiz vəddir və biz vədimizi tutanıq. Biz vədimizi yerinə yetiririk. Və qalə əmirən bir raddi alə mən ənkara ihyə əl-izami və hiyə ramim. Həmçin başqa bir ayədə Allah Taala sümüklər çürüdükdən sonra onların dirildilməsini inkar edənə rədd olaraq əmr edir ki, Qul yuhyihə alləzi ənşəəhə əvvələ mərrə və huvə bi kulli xalqin alim. De, yəni həmən o sümüklərin çürüdükdən sonra təzdən dirildilməsini inkar edən kəsə de, onları, yəni o sümükləri ilk dəfə yaradan dirildəcək. Yəni, o ona qəribə gəlir ki, necə Allah bunları, kim bunları çürümüş sümükləri yığa bilər, dirildə bilər? Allah da buyurur, ona de ki, ilk dəfə kim onları yaratmışsa, o dirildəcək. Və o, hər bir məxluqundan, hər bir yaratdığından elmlidir. Yəni, daha doğrusu, hər biri barədə elmə malikdir. Allah Taala hər şeyi biləndir və hər bir məxluqu barədə kamil elmə malikdir. Bu da Yasin surəsi 79-cu ayədir. Bu, birinci əqli dəlil idi. Yəni, onu qısa olaraq desək, nədən ibarətdir? Yəni, insan ağlı ilə fikirləşir ki, əgər bu məxluqları ilk dəfə yaradan Allahdırsa, mən niyə görə inanmamalıyam ki,
mən öləndən sonra o məni yarada bilər. Niyə bu mümkünsüzdür ki? Bu mümkündür və ondan da əlavə, hətta birincidən də asandır. Məni heç nədən ilk dəfə yaradan Allah, mən öldüyüdən sonra da mənim sümüklərimi dirildə bilər, məni dirildib ikinci dəfə yarada bilər. Bu, ağla batan bir şeydir, yəni ağlın bildiyi, başa düşdüyü bir şeydir, əqli dəlildir. İndi isə keçəcək ikinci dəlilə. Əsəni, ənəl arda təkunu meytətən həmidə. İkinci əqli dəlil odur ki, yeri misal gətirir, torpağı. O deyir ki, torpaq quru ölü olur. Yəni, bir torpaq quru halda ölü, heç bir canlı yoxdur, heç bir bitki yoxdur. Leysə fihə şəcəratun xadra deyir, onda onun üzərində, yəni bir torpaq, ölü torpağın üzərində heç bir yaşıl bir ağac yoxdur. Fəyənzül əleyhəl matar. Sonra onun üzərinə yağış yağır. Fətəhdəzzü xadra əhəyyə. Və o hərəkətə keçir və diri və yaşıl olur. Yəni, yaşıllaşır, diriləşir, dirilir. Fihə min kulli zəvcin bəhic. Və ondan nə olur? Hər bitkidən, növbə növ bitkilərdən cüt-cüt nə olur? Əmələ gəlir, gözəl bitkilərdən bitir. Vəl qadiru alə ihyaihə bə'də mutihə. Qadirun alə ihyail əmvat. Deyir və bunu torpağı öləndən sonra, yəni ölü halda olandan sonra yağış yağdıraraq onları dirildən, həmçinin ölmüş insanları da diriltməyə qadirdir. Qalə Allahu Teala və min əyətihi ənəkə təral arda xaşiətən fə idə ənzəlnə əleyhəl məə fə idə ənzəlnə əleyhəl məə əhdəzzət və rabət. İnnəl-ləzi əhiyəhə ləmuhil məutə. İnnəhu alə kulli şeyin qadir. Fussilət surəti 39-cu ayədə Allah Teala buyurur ki, onun ayələrindəndir ki, sən torpağı quru, cansız halda görürsən. Və biz onun üzərinə su endirdikdə o hərəkətə keçir və yəni bitir. Yəni onun üzərində bitkilər bitir. Sonra da deyir ki, həqiqətən şübhəsiz ki, onu dirildən, yəni torpağı dirildən, ölüləri də dirildəcək. Həqiqətən o, hər şeyə qadirdir. Başqa bir ayədə və qalə tealə və nəzzəllə minəs-səmai məən mübərəkən fəənbətnə bihi cənnətin və həbbəl hasid. Başqa ayədə buyurur ki, biz göydən su endirdik, mübarək su endirdik və onunla baxçalar və əkin toxumları, yəni biçilən əkin toxumları bitirdik. والنخل باسقات لها طلع نضيد həmçinin nə bitirdik? Hündür xurma ağacları hansıların ki barları meyvələri üst-üstə yığılmış vəziyyətdədir. Rizqan lil ibad qullara ruzi olaraq, yəni bunları niyə bitirdik? Qullara ruzi olsun deyə. Və əhyəynə bihi bəldətən meytə və onunla, yəni su ilə, yağışla ölü torpağı diriltdik. Yəni, fikir verin, deyir, ölü torpağı diriltdik. Kədəlikəl xuruc və çıxış da, yəni insanların qəbirlərindən çıxmağı, dirilməkləri də belədir. Yəni, Allah da Allah fikir verin, açıq aydın bildirir ki, necə ki, ölü torpağı dirildirik, həmçinin də insanları da eləcə dirildəcək. Bu da Qaf surəsidir, 9-cudan 11-ci ayəyə qədər. Və sonda onu demək istəyirəm ki, dinləyicilərə, bu misalları, bu dəlilləri yadda saxlamanız yaxşıdır. Yəni, bunlar həm insanda, insanın özündə axirətə, dirilişə imanı bərkidir. Həm də ki, bu kafirlərə, axirəti inkar edənlərə də gözəl rəddlərdir.
Və bunları bizə Allah Taala öyrədir. Fikir verirsiniz? Bütün bu misalları da, hissi dəlilləri də, əqli dəlilləri də Allah Taala özü bizə Qurani-Kərimdə bunları bizə bildirir. Ona görə də bunlar çox faydalıdır və bugünkü dərsi də sırf ancaq bununla bitirmək istəyirəm. Axirətə inanmayanlara, dirilişə inanmayanlara qısa bir rəddi və Allahdan istəyirəm ki, Allah Taala bizi öz dinində sabit eləsin, imanımızı möhkəm eləsin, bizi bu iman üzərində sabit eləsin və bu iman üzərində canımızı alsın və bizi ən uca cənnətlərinin sakinlərindən eləsin. Gələn dəfə isə inşallah axirətə aid yenə də bəzi əlləri götürəcək və Allahdan ki, Allah Taala bu kitabı da bizə müvəffəqiyyətlə bitirməyə nəsib eləsin. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyyina Muhammed.